Azal mobil tətbiqi vasitəsilə aviabiletləri tez və asan şəkildə necə geri qaytarmaq olar? Bu videoda ətraflı izah edəcəyik. Bileti tarif qaydalarına uyğun şəkildə geri qaytarmaq üçün alış anından ən azı 3 saat keçməlidir. Bu qaydalarla rəsmi saytımızın məlumat bölməsinə daxil olaraq tariflərin qaydaları hissəsində tanış ola bilərsiniz. Bileti geri qaytarmaq üçün ilk olaraq Azal mobil tətbiqinə daxil olun və rezervasiyanın idarə edilməsi bölməsinə keçin. Soyadınızı və bilet nömrənizi daxil etdikdən sonra Axtar düyməsini sıxın. Uçuş təfərrüatları səhifəsində aviabileti qaytarmaq düyməsinə klikləyin. Açılan pəncərədə qaytarılma şərtləri ilə tanış olun. Belə ki, vəsaitin qaytarılması, ödəniş etdiyiniz karta, ödəniş zamanı seçdiyiniz valyutada həyata keçiriləcək. Daha sonra Davam et düyməsinə klikləyin. Sərnişinin məlumatları səhifəsində biletini qaytarmaq istədiyiniz şəxsləri seçin. Qeyd edək ki, siz bir və ya daha artıq şəxsi, həmçinin brondakı hər kəsi seçə bilərsiniz. Bundan əlavə, biletin qismən geri qaytarılması da mümkündür. Yəni, gediş-dönüş biletinin dönüş hissəsinə görə vəsaiti geri ala bilərsiniz. Sərnişinləri seçdikdən sonra növbəti düyməsini sıxın. Məlumatların təsdiqi səhifəsində gediş haqqı və əlavə xidmətlər üçün qaytarılan məbləği ayrılıqda görə bilərsiniz. Baxılmalı və təsdiq edilməlidir bölməsini işarələdikdən sonra təsdiq edin düyməsini sıxın. Təsdiqdən sonra ekrana sifarişin ləğvi ilə bağlı detallar gələcək. Bilet alışı zamanı daxil etdiyiniz elektron poçta biletinizin uğurla ləğv edildiyi barədə bildiriş alacaqsınız. Həmin bildirişi başqa poçt ünvanına da göndərə bilərsiniz. Əlavə sualınız yarandığı təqdirdə məlumat mərkəzimizə müraciət edin. Yenidən görüşmək ümidi ilə.